Azərbaycan ədəbiyyatında xeyirsiz övladı ananın gözü ilə tənqid edən Əli Kərim deyib ki, bir gözəl, bir sevimli oğul böyütdü ana. O bəd, uğursuz günü, ərinin öldüyünü bildirmədi heç ona. Kədəri dalğa-dalğa doldusa da ürəyə, lakin nə saçı olaraq verdi əsən küləyə. Nə şivən etdi ana, ürəyində ağlayıb, gülmək öyrətdi ona. Dözərək davanın da dərdinə, bəlasına, öz boğazından kəsib, yedirdi balasına. Bir oğul böyütdü ki, gür çatma qaş, gen sinə. Bir oğul böyütdü ki, oğul deyirəm sənə. Atlını atdan salıb, küləklərlə ötüşür. Baxışından qızların ürəyinə od düşür. Bir oğul böyütdü ki, oğul məktəb bitirdi. Oğlu instituta qızıl medalla girdi. Ana fikirləşdi ki, gör neçə aya getdi. Ana yuxularında tez-tez Bakıya getdi. Ana məktub yazdı ki, yanıltma gümanımı. Pul nədir? Pul nədir? Pul deyirsən, göndərərəm canımı. Nə zaman ki oğlunun getdiyi 4 il oldu, məktubları kəsildi, gəlmədi, tətil oldu. Ananı fikir aldı, ananın əsdi dizi. Ana müqəssir etdi tramvayı, dənizi. O yenə dözdü durdu, oy olmadı saçını. Səslədi qonşuları, əsmər, çiçək bacını. Yenə də azalmadı, ürəkdən bala dərdi. Onlar oğul vermədi, onlar təsəlli verdi. Məktub dalınca axdı, Bakıya axdı. Ana da məktubların dalınca baxdı. Məktublarsa Bakını dolandı, gəzdi, gəldi. Məktublar əzi-üzük, məktublar bezdi gəldi. Ana yenə də baxdı, gah dolama yollara, gah da oğul boyuna həsrət qalan qollara. Ana oğul böyütdü, gür, çatma qaş, gen sinə. Ana oğul böyütdü, özgəyə qismət oldu. Ana fikirləşdi ki, mən neynəmişəm sənə? Bu nə oğulluq oldu? Bu nə məhəbbət oldu? Oğul böyütdümü? O büzmə dodaq bir qıza. Oğul böyütdümü? O min işvəyə, min naza. Ana bilsəydi əgər, böyütməzdi oğlunu. Yox, bunu yandım dedim. Yenə atmazdı onu. Bir gözəl, bir sevimli oğul böyütdü ana. Ürəyində ağlayıb, gülmək öyrətdi ona. Oğul, nədir sənin etdiyin bəs bu haqq sayı üçün? Qaytar onun ömrünə, neçə gecə, neçə gün. Qaytar onun saçının qaralığını geri. Qaytar o dilindəki şirin-şirin sözləri. O sözü, o söhbəti, gülüşü anam verib. Ana dodaqlarından bala dodaqlarına. İndi ondan gen gəzən oğul, ayaqlarına yerişi anam verib. Qaytarsan o sözləri, sözsüz bir lal olarsan. Qaytarsan o yerişi, yerindəcə qalarsan. Qaytarsan o gülüşü, hırıldamazsan daha. Qaytar, qaytar onları, qaytar qoyma sabaha. Sən ki dərd verdin oğul, sənə gülüş verənə. Oğul demərəm sənə. Deyirəm ki, o boyu, buxunu qaytar geri. Deyirəm ki, varını, yoxunu qaytar geri. Qaytar onun borcunu.
Gülüşünü, adını, sözünü qaytar geri. Qaytar ana borcunu. Qaytar ana borcunu. O borc sənin özünsən. Özünü qaytar geri. O borc sənin özünsən. Özünü qaytar geri.